2017-ci ildə bizim Davidov Yusif müəllim adında bir idarə rəisimiz bizim başımıza oyunlar açdı. Görünməz oyunlar. 2017-ci ildə bizi mərhələ-mərhələ işə dedilər, işi bərpa olunacaq. Sonra öz kötümüzə çatdılar. İndi də 2018-ci ilin dekabr ayının 28-i mənə müqavilə qol çəkdiriblər. Dekabr ayının 31-i günü mənə xitam ərizəsi gəlib. Mən də ki, buraya gəlmişəm öz problemi, yəni özümüzün hamımız bir yerdə bu işçilər 70 nəfər bir, 70 nəfər bir, harisa bir 200-300 nəfər adam sadəcə xitam olunubdur. 2 ildir biz ortada qalmışıq, bu vətəndaşların hamısı bir yerdə. Yəni, gəlmişik bura problemimizi həlləməyə, bizə polis yaxınlaşıb ki, siz təxribat edirsiniz. Siz dövlətə qarşı təxribat, biz də deyirik, nə təxribat, biz işimizə gəlmişik. Mənim evdə 3 dənə körpə uşağım var. Yəni, 3 dənə az yaşda, heç bir yerdə gəlirim yox. 5 ailə üzvüm, atam yox, anam yox. Mən gəlmişəm belə, deyirəm ki, mənim işimi ver, işimi ver. Mən demirəm mənə ev ver, mən demirəm mənə maşın ver, mən demirəm. Mən dövlətdən şahidcə olaraq, vətəndaş olaraq öz işimi tərz istəyirəm. Dedi görəyində, Allah qoysa xoş xəbərlər işləri, işə bərpa olardı. Əvvəllər alardı 900, 1000 manat, 1100 manat, 850 manat. 400-cü ədəsə yer altı işləyirəm bəndən. Əvvəlki maaşlar yaxşıdır, yenə də dolanardı. İndi 300 manat, 400 manat maaş elədir. 300-400 manatla ailə saxlamaq çətin olur. O da bilmək olmur, onu çağıracaq, çağırmayacaq, o qalıb Allaha nə bilir. Mənim heç inanmağım gəlmir, o bizi işə çağırsın. Ərcə ilə biz müraciət edəcəyik, söz havələnsik. Görəndə alınsa, gözləyirik, ümid edən gözləyirik. Ərcə yazdı, verdik, daha onu dalsın bilmirəm. Nətər olacağını bilmirəm. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.